Normalda bir cütlük həkimə, yəni nə zaman müraciət etməlidir? Bu bir çox faktordan asılıdır. Bizdə bilirsiniz, cütlüklərdə iki növ cütlüklər var. Hansılar ki, 3 ay uşağı olmadı, dərhal qaçırlar həkimə, həkimə yoxlanın və yaxud da əksinə elə cütlüklər var ki, 2 il olmadan həkimə getmirlər, oturub gözləyirlər. Bu hər ikisi də əslində düzgün deyil. Normalda hər şey yaxşıdırsa əgər cütlükdə, o zaman bir il övlad olmursa, artıq həkimə müraciət edin deyirik. Lakin bu cavan cütlüklərə aiddir. Aybaşısı hər ay vaxtında olan xanımlara aiddir. Hansı faktorlarda xanımlar biraz tez müraciət etməlidir, xüsusən xanımları vurğulayıram. Əgər xanımın yaşı 35-in üstündədirsə, o zaman bir il gözləmək lazım deyil. 35 yaş və daha yaşı çox olan xanımlar 6 ayın tamamında artıq mütləq həkimə müraciət etməlidirlər. 40-lara yaxınlaşdıqda bu müddət daha da qısalmalıdır. 2-3 ay kifayətdir. Artıq 39-40 yaşında olan bir xanım 3 ay hamilə qalmadısa, artıq həkimə müraciət etmək lazımdır. Hər zamanki kimi sonsuzluqda bilirsiniz, xanımın yaşı öndə gedir, bu bir. İkinci faktor xanımın aybaşılarıdır. Əgər hər ay vaxtında xanım aybaşı olursa, biz bunlara ovulator sikl deyirik. O zaman xanım gözləyə bilər. Amma yox, ovulator sikl yoxdursa, yəni hər ay xanım vaxtında aybaşı olmur, aybaşı gecikmələri var, aylarla aybaşı olmur, o zaman da oturub heç 6 ayda gözləmək lazım deyil. Çünki bu zaman hamiləlik baş verməyəcək. Verə bilər, amma gec verə bilər. Ona görə də vaxtında həkimə müraciət edib problemin həllini tapmaq lazımdır. Bu 2. Üçüncü, aybaşısı çox ağrılı olan xanımlardır ki, bunların altında bəzən endometrioz dediyimiz xəstəlik yatır ki, endometrioz da öz-özlüyündə sonsuzluğa gətirib çıxara bilən bir problemdir. Bu xanımlar da daha tez həkimə müraciət etməlidirlər. Mən xanımlardan danışdım, amma təbii ki, övladın əmələ gəlməsində tək xanım iştirak etmir. Mütləq kişilər də yoxlanılmalıdır. Təbii ki, əgər bir il ərzində hamiləlik baş vermirsə, o zaman artıq həkimə müraciət etdikdə hər iki tərəf yoxlanılır. Həm xanım yoxlanılır. Xanımın ilk öncə nə yoxlanılır? Həkimə müraciət etdikdə. Təbii ki, ultrasəs müayinəsi aparılır. Xanıma ginekoloji ultrasəs müayinə. Bir, ikinci yoldaşının spermoqramması. Üçüncüsü isə artıq bir il hamiləlik baş vermirsə, təbii ki, xanımın boruları da mütləq yoxlanılmalıdır. Bu üç faktor ilkin olaraq dəyərləndirilir. Artıq orada bir problem çıxırsa, o zaman onun üzərinə işlənilir. Yox, problem çıxmırsa, bizdə də olur, gəlirlər xanımlar, cütlüklər, xanımlar, bəylər yoxlayırıq. Hər şey yaxşıdırsa deyirik, biraz da gözləyin. Tamam, bir 5-6 ay da gözləyin. Olmursa, o zaman artıq bir şey eləməyin vaxtıdır. Amma ümumiyyətcə ədəbiyyatda 2 il əgər övlad olmursa, biz buna sonsuz cütlük deyə bilirik. Yəni sonsuzluğun diaqnozunu qoymaq üçün 2 il mütəmadi cinsi əlaqə olaraqdan əgər hamiləlik baş vermirsə, buna artıq biz sonsuz cütlük deyərək adlandırırıq.